İstanbul bugün Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 100 illiyi münasibətilə möhtəşəm bir konsert proqramına ev sahibliyidir. Azərbaycan Dövlət Rəqs Ansamblı 30 il ayrılıqdan sonra İstanbulun Yahya Kemal Mədəniyyət Mərkəzində həm Türk qardaşlarımızı, həm də İstanbulda yaşayan həmvətənlərimizi bir yerə topladı. Mənim Azərbaycanım adlı konsert proqramı Xəzər Folklor Dərnəyinin və Azərbaycan İstanbuldakı Baş Konsulluğunun təşkilatçılığı, ölkəmizin Mədəniyyət və Turizm Nazirliyi və İstanbulun Küçük Şəkməcə rayonunun bələdiyyəsinin dəstəyi ilə keçirilib. Proqramda ölkəmizin İstanbuldakı baş konsulu Məhsim Hacıyev, Küçük Şəkməcə Bələdiyyəsinin valisi, millət vəkilləri, Türkiyədə fəaliyyət göstərən rəsmi korpusların nümayəndələri, ziyalılar, elm adamları və İstanbulda yaşayan həmvətənlərimiz iştirak edib. Çıxışlarda Azərbaycan Xalq Cümhuriyyətinin yaranması və süqutunun səbəbləri, Türkiyə ilə münasibətlərdə yaranan məhdudiyyətləri ortaya çıxaran amillər, nəhayət 20-ci əsrin sonunda dövlət müstəqilliyimizin bərpası ilə yenidən gerçəkliyini qoruyan sarsılmaz Azərbaycan-Türkiyə qardaşlığından danışılıb. Konsert proqramı Rusiya Federasiyasının xalq artisti, dünya şöhrətli xoreograf Dikalı Muzakayev tərəfindən idarə olunub. İki hissədən ibarət konsert proqramında xalq rəqslərimizlə yanaşı Üzeyir Hacıbəyov, Emin Sabitoğlu və digər görkəmli bəstəkarların əsərləri əsasında səhnələşdirilmiş rəqslər də təqdim olunub. Və bu ekip 30 yıldır Türkiyəyə heç gəlmiyordu 80 kişilik dev kadrosuyla. Buradan çox təşəkkür ediyoruz Azərbaycan Kültür Bakanlığının Sayın Emin Fezgarəyevə. Kucak dolusu sevgilər göndəriyoruz qardaş ölkə Azərbaycana. Tekrar 100. yılınız kutlu olsun Azərbaycan. Azərbaycan Demokratik Cumhuriyeti zaten Türk dünyasının ilk gerçek demokrasisi, ilk cumhuriyeti. Allah Azərbaycan Cumhuriyetine bugün için büyük ömür versin. İnşallah yüzlerce yıl hep beraber Türk dünyasının, Türkiye ve Kıbrıs hep birlikte bu güzel günleri tekrar yaşarız. Çok güzel, beğendik. Ben kendim Özbekistan kültür temsilcisiyim. Böyle bir etkinliklerini iştirak etmeye benim için gurur duyuyorum. De Azerbaycan bizi halkımız ile birlikte çok dost, eskiden tarafından bir iyi aramızı, dostluğumuz, her zaman bir güzel böyle iletişimlerimiz var. O yüzden ben çok mutluyum şu an. Beğendiniz mi? Beğenmedim olur mu? O ne demek? Beğenmem mi? Emeklerinize, ellerinize sağlık. Her şey çok harika. Bu kadar dedi, her şeyi söyledi. Zövk aldık hakikaten. Türklerin de zövk aldığını gördüm. Alkışlardan hissi olunur. Gerçekten mükemmel bir akşam, mükemmel bir gece. Emeği geçen herkese çok teşekkür ederim. Herkese teşekkür ederiz. Gözlerini yaşlı yaşlı seyrediyorum. Anaları kurban olsun onlara diyorum. Çok güzel. Şahane. Her şeyi bıraktık, bugün program seyretmeye geldik. İnşallah daha nice yüzyıllarını kutlamasını diliyorum. Mutluluklar diliyorum. Yani bütün ülke olarak yani birbirimize dost olmamızı, dostumuzu kaybetmememizi diliyorum. 3 saat devam eden konsert programında arşın mal alan gençlik, tərəkəmə, çayçı, toy, bahar, ağ çiçək, yaylıqlarla lirik rəqs və Koroğlu dastanının motivləri əsasında hazırlanan milli balet tamaşaçılar tərəfindən ayaqda alqışlanıb. Bugünə qədər bu qədər möhtəşəm bir Qafqaz göstərisi izləmədim. Əllərinə, əməklərinə sağlıq, ürəklərinə sağlıq, hazırlayan və işin içində, işin mutfağında olan hər kəsi tebrik ediyorum. Bir gün inşallah Karabağ sorununu da çözdükleri gün bizim dualarımız da onlarladır sürekli. Yaşasın Azerbaycan ve Türkiye dostluğu diyorum. Selam ve sevgiler gönderiyorum. Vüsal Abbasova, Hüseyin Mustafayev, Space TV, İstanbul.